Ermənistan açıqdan açığa savaşa hazırlanıyor. Ermənistan bir tərəfdən silahlanır, digər tərəfdən Suriya, İraq və Livandan işğal altındakı Dağlıq Qarabağa gətirdiyi PKK terrorçularını yerləşdirir. Bu barədə Haber Global televiziyası çox önəmli məlumatları yayıb. Ermənistan bölgənin sülhünü yenidən təhdid edəcək hərəkətlər edir. Məlum oldu ki, Ermənistanın bu dəfə işğal etdiyi Qarabağda Azərbaycana qarşı mübarizə aparmaq üçün İraq, Suriya və Livandakı terrorçuları toplayıb. Yüzlərlə terrorçuların ərazidən keçməsinə icazə verən İran da bu terrorçuları yetişdirməyə başladı. İran inqilab keşikçilərinin, hətta yeni terrorçuların yetişdirilməsi üçün bir baza qurduğu bildirilir. Terrorçuların İran inqilab keşikçiləri tərəfindən təlim keçərək Qarabağa göndərildiyi öyrənildi. Önümüzdəki dövrdə minlərlə terrorçunun Qarabağa köçürüləcəyi gözlənilir. Digər tərəfdən, İravan rəhbərliyinin Qarabağ müharibəsi zamanı istifadə olunan taktikanı bir daha tətbiq edəcəyi və terrorçularla muzluların Azərbaycana qarşı vuruşacağı bildirilir.